Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakının mərkəzi küçəsində qəribə olay yaşanıb. Milli Az xəbər verir ki, Halloween üçün qəribə libas geyinən gənc qızlar küçədə həmin paltarda gəzib. Bakıda çəkilən görüntülər sosial şəbəkələrdə yayılıb. Həmin görüntünü təqdim edirik.